Səslər kataloqu. Bahar gəlib başlıqlı şeirin ilk müəllifi kim olub görəsən? Bəlkə bu, ulu günəşin torpağa ələnən şualarından düşən bir səda imiş. İlk eşidəni, ilk təkrar edəni, bütün insanların dilində ilk oxuyanı şairlər olub. Bu səs xalq şairi Məmməd Araz'a aiddir. Məmməd Araz'ın adını çəkdiyi Bahar gəlib şeiri onun qələminin məhsuludur. O, Azərbaycan Pedagoji İnstitutunda təhsil alıb. Tələbəlik illərində institutda yazıcı İsmail Şıxlının rəhbərlik etdiyi Ədəbiyyat Dərnəyinin məşqlərində fəal iştirak etməsi onda ədəbi yazının inkişafına gətirib çıxarmışdır.